74. yılda benden soruşlar, harada işlemek istiyorsan. Dedim ki, Heydər Əliyevin koruması olmak istedim. Prezidentin mühafizəçisi neyi bacarmalıdır? İzleyirdi mi televiziyanı? Saat 8'de ona haberlere baktı demiş. Aha, hansı kanalın haberine bakardı? Heydər Əliyevin sert baxışı barədə çox danışılıb. Tuş gəlmişsiniz onun o baxışına. 90-cı illərdə suiqəst təşkil olunmuşdu ona qarşı. O partlasaydı, orada heç nə qalmayacaqdı. O rayon olmayacaq, nə Sabunçu, nə Soruxanı qalmayacaqdı. Səhər işləyirik, çıxıb bir sənin pulun haradandır. Dedim, mənim pulum da yoxdur. Və Ulu Öndəri görsəydiniz, ona nə deyərdiniz? Evet. Sualı yuxudan ne anamı görürüm, ne atamı, ne uşağı, ancaq onu da tanışam. Tez-tez görürüm, tez-tez. Yetmişinci illərin əvvəliydi. Boksla məşğul olurdum. Zala gəlirdi, bir qəşəng oğlan gəlirdi, 27-28 yaşında. Adı Əkbər idi, Əkbər Viliyev. Mən dedilər ki, bu Heydər Əliyevin qorumasıdır. Onunla yoldaşlıq elədi, tanış olduq. Bəzi suallarım var idi, çox maraqlı suallarım var, çox maraqlı idi mənim üçün bu iş. Hansı suallar verirdiniz? Nə maraqlandırırdı sizi? Necə işləyirdiniz, neçə nəfərsiniz, necə gedirsiniz, necə gəlirsiniz? Bu düz açıqlama vermirdi. Hamımız uşaq idi, mən tək deyirdim, uşaqlar yığışırdılar başında, neysə. 74-cü ildə məndən soruşlar, siz harada işləmək istəyərsən? Dedim ki, mən KQB-də işləmək istəyirəm, Heydər Əliyevin qoruması olmaq istəyirəm. Evdə dedilər ki, bu belə olmur axı. İnstruktoran kimi səni qoymayacaqlar onun yanına. Nəsə, bir neçə gündən sonra mənə dəvət elədi Dövlət Təhlükəsizlik Komitənin sədri Krasilnikov var idi, Vitali Sergeyeviç. Gedirəm, görürəm ki, nə adam var, nə səs-küyü var. Heç kim yoxdur. Boş koridorlardır, bütün qapılar bağlı. Çox yaxşı mənə qəbul edildi. Bəzi suallar verdi. Cavab verdim ona. Hansı sualları verdi? Yadınızda dedi ki, sən insta necə gedirsən? Sən harada oxuyursan? Deyirəm ki, bax sovetdə. Necə gedirsən? Deyirəm ki, çıxıram evdən, ya piyada gedirəm, ya metroya minib gedirəm. Əla. Deyir, o vaxtı film var idi, Podvig Razvechka. Deyir, sən ona baxmışsan? Deyirəm, bəli, baxmışam. Deyir, orada baş roldə orada kim oynayır? Deyirəm, Pavel Kadışnikov. Deyir, düzdür, onu da baxmışsan. Ged Mavinin yanına, Xalıkov vardı, Abdullah Süleymanovic. Ged onun yanına. Gəldim onun yanına, oturdum. Leytinant alarsan, bir il harası gelmiş deyərsən, sonra bir sənə alaraq uşaq. Dedim, yaxşı. 75-ci ildə belə alındı ki, mən getdim işləməyə. Daxil İşlər Nazirliyinə, Baş Cinayət Axtarış İdarəsinə. Orada da işlədim, haradasa 88-ci ilə qədər işlədim. Sonra mənə göndərdilər Rayazilə, şöbəyə göndərdilər yerlərə. İndiki Xəzər rayonudur. O vaxt idi, Əzbəyov rayonudur. Əməliyyat üzrə mavin idim orada. Aeroport yerləşirdi bizim ərazidə. Prezident gələndə, gedəndə biz qarşı, biz naryad verirdi, özümüz çıxırdıq. Nəzarət edir. Orada biz tanış olduq detikanın işçiləri ilə. Nəsə, belə bir müddət keçdi, mənə zəng elədilər ki, sənlə bir adam səni görmək istəyir, sənlə yaxından tanış olmaq istəyir. Gəldim, gördüm ki, Ayaz Müfəllibovun Təhlükəsizlik Xidmətinin rəisidir. Tanış olduq, oturduq, söhbət elədi, bəzi suallar verdi, necə işləyirsən, sənin işinsə xoşluq gəlir, xoşluq gəlmir. Dedi ki, bəs sən bizə yarayırsan, bəlkə sən bizə keçəsən. Mən də oturdum, belə fikirləşdim ki, mən Oboy rayonunun orada rəis müavinəyəm, orada yerimi ayıracağım, burada işləyirəm, şəxsi heyətim, maşınım, zadım, hər şey. Dedim, mən baxıb sizə deyərəm, mən hazır dövrəm. 91-ci ilin dekabr ayında Türkiyə tətilə getdim, burada bir ay olmadım. Nə əlaqə saxladım, nə bir şey belə. Gələndən sonra zəng elədim şöbə, dedim, nə var, nə dedi, rəis, sən daha burada işləmirsən, sən işləyirsən prezident aparatında. Zəng elə bu nömrəyə. Zəng elədim, dedilə, haradasın, biz səni axtarırıq, sən işə çıxmalısın.
Bax belə başladım orada işləməyə. Karakter edirdi mi sizde? Getdiyi yolu değiştin. Mesela desin ki, ben bu yoldan getmirəm, bu bir yoldan getmək istəyirəm. Ama siz maşın artık o yolu... Maşını saxlatdırdı, maşından düşürdü, xalqla görüşürdü, söhbət edirdi. O anda neyinirdiniz? Axı siz hazırlıqlı değildiniz bu işe. En ağır anlar idi. En ağır, şokda idi. Stres yaşıyordu. İşten çıktı, geldi, Baksavit'e çatanda metroya maşını saxlatdırdı. Onun bazar günü idi, hem maşın hazırdı, hem adam hazırdı. Səhər səhər. Çıxdı öyle... Baxa baxa geldi, çıxdı gül tükanına. Ama siz orada bilmirdiniz. Heç kim bilmirdi. Geldi, yaxınlaşdı, soruşdu gül neçiyordu. Buna dediler, ya 10 köpüydü. Necə köpüydü, ne yaxşı ucuzdu güllər. Keçdi metroya. Metroya baxdı, sovetdi. Geldi, mindi, orada düşdü aşağı. Hamısı baxır, şokdadır. Yaxınlaşan yok, danışan yok. Sakçılıydı. Düşdü aşağı, baktı sağa, baktı sola, mindi metroya, oradan geldi sahilə. Sahilə geldi, qalxdıq şəhərə, maşınlar uzağı verilmişdi. Baktı şəhərə, biraz oldu, geldi küçələri, mindi maşına çıxdı. İzləyirdi mi televiziyanı? Həmişə, bütün proqramlara baxırdı. Saat 8-də olan xəbərlərə baxırdı həmişə. Hansı kanalın xəbərinə baxardı? ATV. Heydər Əliyevin sərt baxışı barədə çox danışılıb. Tuş gəlmişsiniz onun o baxışına? Ve Strasburg'dayım. Deməli, Kinkel'in orada görüş gelir. Almanya Xarici İşlər Naziri ilə görüş. Mən qaldım qapı arxasında. Müşavirə zamanı onun bir işçisi çıxdı. Açıldı kapılar, beni gördü kişi ki, ben durmuşam. Çıxdı, ikisi getdi, bir sənədini dalayacağım. Getdi, qayıtdı, yine o kapı açıldı, yine bu daxil oldu içeri. Yine gördü beni, ulu öndər gördü beni ki, ben durmuşam orada. Müşavirə bitti, qutardı. Çıxandı, geldi, yaxınlaşdım ben. Qabağımı dedi. Sən kapını niye açıp bağırıyorsun? Sen işin gücün yoktu. Dedim, oldu. Mən başa düştüm, ben bir deli şey eləmərəm. Orada nesi demiyor artık. 90-cı illerde suiqəst təşkil olunmuştu ona karşı. Hansı detallar yadınızdadır? Körpü ilə bağlı olardı. Suruhan rayonunda, deyəsən, yani Sabunçu rayonunda. Kuçma olanda biz biraz yubandı, biraz geç çıxdı. O xəbər gəldi ki, nəsə orada tapılıb. Partiyacı madde tapılır. 175 kiloydu deyilsin. O partlasaydı orada heç ne kalmayacaktı. O rayon olmayacaktı. Ne Sabunçu, ne Soruxanı kalmayacaktı. Amerika'da. Orada ermeni lobisi çok güclüydü. Onlar haber tuturdular. Presseden, oradan, televizyadan haber tuturdular. Biz gedən yerlerde orada piket eləyirdiler. Plakatlarla falan bir şey. Qarabağdan bağlı məsələlərlə. Onun üçün gələndə bir tədbirə, bir atelin birine gələndə bizi saldılar kuknadan saldılar ki, bunlar bizi görməsinlər. O pişdəliyənlər. Biz dal qapıdan kuknadan keçdik belə. Ulu Öndər dedi ki, burada niye geldi keçdi? Dedi ki, bəs təhlükəsizliklə bağlıdır da, orada fikirdesi görməsin, eləməsin. Bir problem biz yaşamayaq. Dedi, bəs on dedilər ki, siz darıxmayın. Bill Clinton bütün aşbazları çok güzel tanıyır. Onun çünkü normal kapıdan girmir içeri, elə bütün tədbirlər. Her defa mətbəxtdən keçirmiş, yolu mətbəxtdən keçir, keçirmiş. Hayatımın sonuna kadar Azerbaycan halkına sadakatli xidmət edeceğim ve bütün faaliyetimi Azerbaycan Respublikasının gelecek inkişafına həsr edeceğim.
Mahir Bey, deyirlər ki, mühafizəçilərin gözünü qırpmama məsələsi var. Məsələn, bir hadisə baş verərsə, bir göz qırpımında baş verər. Ola bilər, biz hər şeyi görürdük. Necə hiss edirsiniz? Baxır da görür də, bunun əlində bağlama varsa, əlinin üstünə atıb palto alıb, atıb pencəyi atıb əlinin üstünə, qulaq asmır, onun fikri başqa yerdədir. O da əgər reaksiya verirdi ki, bu adamı saxlayıb, o yoxlayıb, baxın görün kim bu yazın adını falan düşmür. İdmanını edirdi, çörəyini, ondan sonra bir gəlirdi işə. Bağda olanda, hərdən çimirdi, havalı yaxşı olanda gedirdi dənizə çimirdi. 45 dəqiqədən az üzmürdü. Prezidentin mühafizəçisi nəyi bacarmalıdır? Məsələn, sərrast atıcı mı olmalıdır, yoxsa idmanla məşğul olmalıdır? Onun başı işləməlidir, birincisi. Ayıq olmalıdır, məsuliyyətli olmalıdır, nizam-intizamlı olmalıdır, yaxşı idmançı olmalıdır, yaxşı atıcı olmalıdır. Kipriklərin oxdur, qarşın kamandır. Qaşın kamandır, ay qız məndən üz döndərmə, amandır. Ay qız məndən üz döndərmə, amandır. Kimin musiqilərini xoşlayırdı o? Milli əsas, milli musiqiyə çox qulaq asırdı. Niyəməddini istəyirdi, onu qulaq asırdı. Niyəməddini, beylər, Aygün beyləri idi, onu çox xoşlayırdı. Dedilər ki, saat tap. Həmiş saata baxırdı. Mən də zəng elədim bir-iki yerə, çıxdım rolik zavoduna. Dedim, bizə sadə saatlar lazımdır. Deyir, yaxşı səhər gətirərik. Kim üçün? Prezident Azərbaycana. Azərbaycan prezidenti. Dedi, oldu, tamam. Səhər gəldi, iki dən şüksar gəldi. Dörd dən kesin, iki dən kesin gəldilər. Alın, bunlar açdılar, saat başdır 13 min. Dollarla, sadə Rolex, klasik. Obrusu qiymət başlayır 120 min dollardan, başlayır yuxarı. Bagetlə bürüldüm, ama siz nə gətirmişsiniz, bunu kimdir giyən? Dedim, ya, bunlar lazımdır, sadə ak metaldan lazımdır saat. Dedim ki, sən ulu öndərə heç nə demə, indi şey değiştirərim. Biz hələ eləyərik. Hələ eləyərik. Səhər işləyirik, çıxıb, sənin pulun haradandır? Dedim, mənim pulumdan yoxdur. O nədir, 120 min dolları saat gətirmişsən? Deyirsən, başım xarabdır, 120 min dolları, mən saat giysəm, 1 milyon qaçqın, 20% torpaq, mənə nə deyərlər? Dedim, bilməyiblər, bilməyiblər, hamısını qaytarmış. Bəs özünün saatı neçə idi? SSR-in vaxtında, 70-ci illərdə o saatı satdılar 300 rubldan 400 rublə qədər satırdılar. Ya da sadəliyi ilə də seçilib, prezident. Harada gördü. Yığıncaq var, bir toplantı var, orada maşını saxlatdırdı, cəmatla gəlib görüşürdü. Nə proqramda var idi, nə protokolda var idi, o görüşlər yox idi. Yol boyu indi durub cəmat durub, sadə cəmat durub, qalxoçular durublar, kimlər durub. Maşını o dəqiqə saxlayırdı, düşürdü, onlarla orada görüşürdü, eləyirdi, danışırdı. Kim problemi var idi, yazırdılar, eləyirdi, sonra bunun hamısını orada təhlil eləyirdi, gəlin ki. Mühafizəçi insanı kənar təhlükədən qoruya bilər, belə deyək, talidən, əcəldən, alın yasından qoruya bilmir. Rəhmətə gedəndən sonra nə hisslər keçirdiniz onda, o anları xatırlayaq bir az da. Elə bir ən doğma adamı itirmişəm. Mən atamı o boyda görməmişəm. Mənim atam 59-cu ildə getmişdi rəhmətə. Öz atamı görməmiş, o bu nəinki? Bundan 10 il bir yerdə, yaxın.
Yəni, belə deyək, mühafizəsini təşkil etdiyiniz prezident və ondan da daha artıq. Ondan artıq idi. Bu ondan artıq idi. Yəni, bir insanı qorumaq. Münasibət başqa cür idi. Mən bilmirəm, nə ilə bağlı idi. Nə ilə bağlı idi bilmirəm, amma çox elə bir doğma adam idi. Yaxın doğma adam idi. Bir fürsət düşsə əlinizə və Ulu Öndəri görsəydiniz, ona nə deyərdiniz? Evet, sağ olun. Yuxuda nə anamı görürəm, nə atamı, nə uşaq, anca olmadan uşaq. Tez-tez görürəm, tez-tez.